Salam dəyərli TV Musavat izləyiciləri, xoş gördük sizi. Günlərdir Azərbaycan cəmiyyətində müzakirə olunan Rasim Balayev, Akim İslamzadə mövzusu var. Bəli, Rasim Balayev ilə bağlı baş verən proses günlərdir müzakirə olunur. Prezident İlham Əliyevin ona mükafat verməsi, arxasınca onun prezidentə demiş olduğu sözlər və arxasınca sosial şəbəkədə və bir kəsim arasında, onun da dediyi kimi bir kəsim arasında başlanan müzakirələr. Rasim Balayev niyə prezidentə əsl Babək sizsiniz dedi, niyə problemləri xalqın problemlərini səsləndirmədi və səsləndirə bilərdi, amma niyə bu mövzuda suskunluq nümayiş etdirdi deyə müəyyən etirazlar olan bir ərəfədə Rasim Balayev də öz cavabını verdi həmkarlarımdan birinə olan müsahibəsində ki, mən nəyə görə bir kütləyə görə ki, məni bu cür tənqid edən, mən işsiz qalanda məni tənqid edən bir kütləyə görə nəsə etməliyəm, mənim özümün də problemlərim vardı və bu onsuz da Rasim Balayev ətrafında gedən müzakirələri daha da intensivləşdirdi. Və təbii ki, biz bu barədə danışdıq müəllif verişlərimizdə, amma Rasim Balayevin özünün bu mövzu ilə bağlı mövqeyini öyrənmək istədik. Bu müzakirələrin bu formaya gəlib çatması nəyin nəticəsi idi? Necə düşünür? Düşünülməmiş bir söz mü deyib? Yoxsa gerçəkdən fikirləri bu cürdümü? Kimi kütlə hesab edir? Kimi xalq hesab edir? Və əslində prezidentlə görüşdə nəyi deyə bilərdi? Nəyi deyə bilmədi? Suallarımız çoxdur və mən çalışacağım indi Rasim Balayevlə əlaqə yaradım və onunla bu sualların cavabını sizin nəzərinizə çatdırım. Rasim bəy, xoş gördük sizi. Salam. TV Musavatdan Sevinç Tilman qızı narahat edir. Necəsiz? Sağ olun. Yaxşı olun. Rasim bəy, bu son vaxtlar, son bir neçə gündə bir xüsusi bir kəsimin, yəni kiçik bir kəsimin sizin üzərinizə etdiyi hücumla bağlı fikirlərinizi öyrənmək istəyirik. Təsadüf mü hesab edirsiniz bunu? Sizə münasibətdə, yəni dediyiniz bir sözə, bir kəlmədən böyüdü bunu sizin üzərinizə gəlməyinin. Arxasında nə dayanır fikriniz? Onu soruşmaq istəyirdim. Bilmirəm, valla, bunlar başı çıxmır ki, orada protokolun şey var burada, bu kişi mənə çağırıb mükafata, mən bunlar tələb eləyir ki, mən gedib ona mübahisə eləyim, ondan sonra onu, bunların ağlı çaşıb, bilmirlər ki, axı ömrümdə bunlar bir prezidentlə görüşmüyürlər axı. Bunlar, bu bir, ikincisi, aidatı təşkilatlar var. Mən də sabah da var üzümü qırxmaq istəyirdim, işıq sönüb. Mən də gedim prezidentə deyim ki, bu işıqı nə söndürürlər. Bunun adamı var da, bununla məşğul olan adam var. Siz tər-tər hadisələrinə münasibət verir. Tər-tərlə məşğul olan adamlar var, orada sudyalar var, nə biləm, dindirilirlər. Mən bu söhbətə niyə qarışmalıyam ki, mənim, əgər kino, mən onunla belə təklikdə elələ kinodan çox xeyli danışdıq. Yəni, mənim misiyam bundan ibarətdir ki, bugün Azərbaycan kinosu bərbat vəziyyətdədir. Bunu nətər eləyək ki, belə də o şeydir. Yəni, mənə dəxli olan şeyləri mən dedim ona. Salam da, burada bir şey yoxdur ki, bu kişi mənə mükafat verir. Mən durub, bir dənə də şeyə atıblar, bir nəfər, bilməm, hansı partiyanı yazır ki, Rasim düz deyib də. Mən, axı, bəyəm, mənim dünyada, bilin, iki dənə ən zəhləm gedən şey var. Bir yalancıdan, bir də yaltaqdan. Ömrümdə mən yaltaqı eləməmişəm. Mən səmimi demişəm. Mən həmişə prezidenti baxırdım gündə televizora, deyil ki, Qubadlı bizimdir, Zəngilan bizimdir, mən sevindiyimdən ağlayırdım, deyirdim ki, əsr bu adam sərkərdə daha getdi, aldı daha, kim almışdı 200 il bundan, 200 ildir məni addım-addım bizim torpağa alır, kim almışdı onu geri, aldı da bu kişinin oğlu, bu bəyəm, bu nəyə yer eləyir bunlara? Sizdən nə gözləyirdilər, Rasim bəy? Yəni, gözləyirdilər ki, Rasim Balayev babəklik mi etsin? Yəni, siz babəksiz deyirlər sizə və babək belə danışmamalı deyirlər. Sizdən niyə babəklik gözləyir cəmiyyət? Babəkin obrazını yaratmışam mən. Oynamışam daha doğrusu. İndi söhbət çıxdı elə söz misalı, həm də içimdəki fikri dedim. Dedim ki, bəli, əsr babəksizdir. Biz getdik. Topaqlarımızı qaytardır. Biz ancaq aktör kimi onun obrazını oynaya bilərik. Burada bir şey, qabahət şey nə var ki? Rasim bəy, bəs... Bunların içinə ot düşüb ki, mən nə bilim, valla bilmirəm nə paxıllıqdandır, nədəndir, nədəndir, o mən bilmək istəmirəm.
Ama ben bir daha emin oldum ki yazıklar olsun bu milletin içinde ne kadar böyle kütbeyin, ondan sonra ne bileyim o Türklerin bir sözü var, geri zekalı adamlar varmış. Ben bilmem. Rasim Bey, bir de elə dediyiniz bu ifadeler ki, yəni kütlə demişsiniz, cəmiyyətdə hal-hazırda çox ciddi müzakirə olunur ki, Rasim Balayev kütlə deyib, insanlara xalq deməyib, amma siz yəqin ki bir kəsimi nəzərdə tutmuşsunuz da, düzmü başa düşürəm? Mən onu hamıya deməmişəm, mən onu bir qrup, o kütlə var da, o kütlənin kütlə təfəkkürü edir. Bugün bizim hətta filmlərimiz, çekilən seriallar, verilən verilişlər, hamısı kütlə əqidəsinə xidmət edir. Məsələn, bu yaxınlarda bir nəfər mənə gəldi, dedi ki, mən televiziyada işləyirdim, bu ədəbiyyatdan, incəsənətdən yazırdım. Dedilər, sən, biri sən nədən yaz, deyir, nədən? Qalmaqallardan yaz, o olan. Deyir ki, mən qalmaqal yaza bilmirəm, deyir, onda sən bizə lazım deyirsən. Deməli, bu qalmaqal kütlə üçündür də. Yəni cəmiyyətdən bəs xalqdan indirilmi? Xalq başqadır, kütlə bir yığın belə küt başda adamlar. Bəli, belə. Bəli. Bəs indi bu münasibətdən sonra xalqdan, cəmiyyətdən incikliyiniz oldu mu ki, sizi düzgün başa düşmədilər və yaxud da... Mən xalqdan incikliyim yoxdur, xalqıma qurban olum. Mən sadəcə o kütləni dedim ki, bunlar ancaq belə təfəkkürdərdir. Bunlar, məsələn, mən toyda oluram, bir də görürəm ki, kütlə gedir. Elza Seyid daha ondan şəkil çəkdir, heç məhəl tərəf baxan yox. Bu kütlə dövrünədir. Yəni, deyirsiniz, şov biznesi daha yaxşı tanıyırlar, nəinki sizi? Şov biznes nümayəndilər. Tanımırlar, ölürlər onlardan ötəri. Bu kütlədir də. Bunları, bu tamaşaçı, baxır, burada təbəqələr var, təbəqələr var. Xalq. Tək, mən xalqa deməm ki, mən onu qələt eləyərəm, xalqa deməm. Kütlə var, bir yığın kütlə ki, hansı ki biz onları marifləndirib qabağa aparmalıyıq. Amma bəzən onlar bu şeydir, bizim o televiziya verilişləri, nə bilim meyxanalar, nə bilim nələr kütləyə xidmət eləyir. Rasim Bey, bəs bu məsələdə gerçək sənətçilər olaraq özünüzdə bir belə yük, bir günah görürsünüzmü ki, siz arxanızca aparmalıydınız onları, amma tutaq ki, manıslar, meyxanaçılar, sənətçi olmayan şov biznes nümayəndələri apardılar. Bunda gerçək sənətçilərin üzərinə də bir günah düşürmü sizcə? Gerçək sənətçilər yazıb, öz sənəti ilə məşğuldur. O, indi neyiniyək ki, onu başa düşmürlər, neyiniyək ki, o kütlə bir dəfə teatrın qapısını açıb bir tamaşaya baxmayıb. Neyəyək biz? Ya ömründə bir kitab oxumayıb. Nə varaq biz? Haydındır. Cəmiyyət sizdən gözləyirdi ki, siz xalqın problemlərini səsləndirəsiniz və o gözləndirə... Xeyr, mən xalqın problemlərin orada, bilirsiniz, hər yerin öz qanunu qaydası var. Bu bir, ikincisi də ki, mən xalqın problemi var, aidatı təşkilatlara müraciət eləsində. İndi bu kişini ola bilsin yerdəki bəzi yerlərdə məmurlar öz işini yaxşı görə bilmirlər, incidirlər insanları. Bu nə varsın ki? Amma siz də cəmiyyətdən şikayətləndiniz ki, mən 9 il işsiz olanda, filmlərə çəkilməyəndə cəmiyyət haldəndir. Bəli, mən 9 il işsiz oturdum evdə, mənə operasiya lazım idi. Məni bu iqtidar göndərdi, Türkiyə operasiya elətdirdi. Onda bu kütlə haradaydı, mənim maraqlanırdı onlar. O, ağır bir operasiya keçirdim. 9 il evdə oturdum mən. Biri bir dəfə zəng edək ki, ayrı olsun məlim, sən öldüm, qaldım, bir maraqlandı mənə, indi nə oldu, nə oldu buna? Deyirsiniz, xalq sizlə maraqlanmırsa, bu da normal bir maraqlanırdı. Xalq maraqlanırdı, kütlə maraqlanmırdı. Mən bilirsiniz nə dərdi, özləri bilər. Mən çox şükür ki, 75 yaşım var, mən ləyaqətlə yaşamışam, heç kimə yaltaqlanmamışam. Bir Allahdan başqa.
ona da həmişə dualar eləmişəm. Və işimi görmüşəm və mənim həyat amalım budur ki, ləyaqətlə qəbir evinə gedim. Və salam. Maddi problemləriniz çoxdurmu Rasim bəy hal-hazırda bir sənətçi olaraq? Bəli, mən prezident təqaüd verir, ondan sonra belə normal dolanıram da, yəni ali də olmasa normal dolanıram. Bəs cəmiyyətdəki yaşayış səviyyəsindən razısınızmı? İnsanların tutaq ki, maddi problemlərindən, bahalaşmadan... Mənə dəxil var, mənə dəxil var o. Yo, görürsünüzmü? Yəni, sadəcə bir Azərbaycan vətəndaşı olaraq soruşam ki, yəni sizin münasibətiniz necədir? Bahalaşma var mı sizcə? Maaşlar çatır mı? Bahalaşma da mənə də bahalaşır da. Bahalaşma var, mən durum bahalaşmanın qabağın almır. Bu dünyada, belə, dünyada gedir bu proses. Təkcə bizim ölkədə dör. Bəli. İndi mənə varım ki, mənim. Aydındır. Yox, sadəcə münasibətsizi bilmək istəyirəm ki, yəni görəndə siz nə düşünürsünüz insanların yaşamınla bağlı, yaşayışınla, istirahətinlə və s. Yəni normaldırmı dünya standartları ilə müqayisədə? Bir sadəcə fikrinizi soruşmaq istədim. Bəlkə mən nə bilim normaldır. Siz məni el çəkirsiniz ki, bütün... Allah eləməsin, sadəcə soruşmaq istədim ki, necə düşünürsünüz? Bir kəlmə sual olaraq ki. Mən hiç düşünmürəm. Mən öz bir şey deyil. Yəni, mən o qədər imkanlı adam deyirəm ki, kimsə çətinliyi çəksin, mən ona yardım eləyə bilim. Mən özümü zordan dolandıram da bitər. Mən də damatım biri. Aydındır. Allah sizə can sağlığı versin. Təşəkkür edirəm bu münasibətiniz üçün minnətdarım. Çox sağ olun. Bəli, dəyərli izləyicilər, Rasim Balayev verilə biləcək bütün sualların cavabını bu formada verdi. Qərar çıxarmaq və yaxud nəticə çıxarmaq necə deyərlər sizin öhdənizə düşür. Bir sənətçimiz, bir xalq aktorumuz və xalq artistimiz bu mövzu ilə bağlı deyilə biləcək bütün sözləri demiş oldu. Biz də acizanə öz suallarımızı verdik. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.